Azərbaycan ərazisində müvəqqəti məskunlaşan Rusiya sülh məramları Azərbaycan Qızıl Aypara Cəmiyyəti tərəfindən Qarabağda yaşayan erməni əsirli şəxslərin ehtiyaclarını qarşılamaq üçün Bakıdan yola saldığı humanitar yardım karvanının hərəkətinə maniyə yaratmaq üçün Ağdam-Xan kəndi yolunun üzərinə tikanlı məftillər qoyublar. Oxu24.com xəbər verir ki, bu barədə reportun əraziyə ezam olunmuş əməkdaşı məlumat verir. Hazırda içərisində 40 ton un məmulatları olan 2 tır dünəndən etibarən Ağdam-Xankəndi yolunun üzərindəki Rusiya sülh məramlarının postunun qarşısında gözləyir.